Ermənistanın Azərbaycan qarşı əcnəbi terrorçulardan istifadəsinə dair hesabat beynəlxalq təşkilatlara təqdim edilib. Bu barədə məlumat 2020-ci ilin yekunlarına dair Xarici İşlər Nazirliyinin mətbuat buraxılışında öz əksini tapıb. Sentyabr-noyabr aylarında davam etmiş hərbi döyüşlər zamanı Ermənistan tərəfindən Azərbaycana qarşı muzlulardan və əcnəbi terrorçu döyüşçülərdən istifadə edilməsi barədə Xarici İşlər Nazirliyi tərəfindən mufassəl hesabat hazırlanaraq BMT üzv dövlətlərinə eləcə də müvafiq profilli beynəlxalq təşkilatlara təqdim edilmişdir. Hərbi əməliyyatlar davam etdiyi müddətdə bir çox dünya ölkələri və beynəlxalq təşkilatlar Azərbaycanın ərazi bütövlüyü və suverenliyinin təmin olunmasına dəstək nümayiş etdirərək Ermənistan silahlı qüvvələrinin işğal olunmuş ərazilərdən çıxarılmasını tələb edən və Azərbaycanla həmrəyliğini ifadə edən mövqedən çıxış edib. 44 gün ərzində aparılmış vətən müharibəsində Azərbaycanın haqq mövqeyini hər zaman dəstəkləyən və yüksək mənəvi yardımını əsirgəməyən Türkiyənin töhfəsini ayrıca vurğulamaq lazımdır. Azərbaycan üçün tarixi əhəmiyyət kəsb edən bu burda Türkiyə-Azərbaycan qardaşlığının və birliyinin sarsılmaz olduğu növbəti dəfə özünü bariz şəkildə bürüzə vermişdir. Leyla Abdullayeva həmçinin bildirdi ki, il ərzində xarici ölkələrdə yaşayan Azərbaycan Respublikasının vətəndaşlarının hüquqi vəziyyətinin yaxşılaşdırılması, onlara mülki, ailə və cinayət işləri üzrə hüquqi yardımın göstərilməsi, xarici ölkələrdə üzləşdikləri çətinliklərin aradan qaldırılması üzrə aparılan fəaliyyət davam etdirilib. 2020-ci ildə İraq Respublikasından Azərbaycan Respublikasının vətəndaşlarının ripatriyasiyası istiqamətində aparılan təxliyə prosesi nəticəsində İraq həbsxanalarında və uşaq evlərində yaşayan 194 nəfər Azərbaycan Respublikasının vətəndaşı olan uşaqlar Azərbaycana qayıtmış və müvafiq reabilitasiyadan sonra yaxınlarının himayəsinə verilmişdir.